iyunun 11-də saat 13:45-dən başlayaraq Vardinis rayonunun Yuxarı Şorca yaşayış məntəqəsi ərazisindəki Ermənistan silahlı qüvvələri mövqelərindən Kəlbəcər rayonu istiqamətində yerləşən Azərbaycan ordusunun mövqeləri atıcı silahlardan mütəmadi atəşə tutulub. Bu barədə Müdafiə Nazirliyinin məlumatında bildirilir. Azərbaycan ordusunun şəxsi heyəti arasında həlak olan və yaralanan yoxdur. Hazırda bu istiqamətdə vəziyyət sabitdir. Əməliyyat şəraiti bölmələrimizin nəzarət altındadır.